Verilişimizi yeni qoşulan bütün izleyicilerimizi bir daha salamlayırıq və bugünkü proqramımız ərzində biz dəfələrlə musiqi mövzusuna toxunuruq və bir məsələ var ki, Azərbaycan musiqisinin bünövrəsi elə tərzdə qoyulub ki, biz əminliklə söyləyə bilərik ki, gələcəkdə də bizim hazırki gənclərimiz bu ənənələri layiqincə davam etdirəcəklər. Və elə bununla bağlı da müxtəlif müsabiqələrdə, yəni ölkə xaricindəki də bizim hazırki gənclərimiz bu ənənələri layiqincə həmin haqqında bəhs etdiyimiz gənclərimiz çox uğurla çıxış edirlər, ölkəmizi, vətənimizi çox layiqincə təmsil edirlər və Belçikanın paytaxtı Brüsseldə Musica Mundi Beynəlxalq Kamera Musiqi Festivalı keçirilir və elə həmin müsabiqədə gənclərimiz üçün uğurla alınıb. Bəli, qonaqlar bizimlədir, bərabər yollarla və təbii ki, onlar da elə bu festival barədə fikirlərini bizimlə bölüşəcəklər, amma təqdim edək, daha sonra isə onlarla söhbətimizə başlayacaq. Qonaqlarımız Bakı Musiqi Akademiyasının professoru, sənətşünaslıq üzrə fəlsəfə doktoru Hökümə xanım Əliyeva, sabahınız xeyir olsun. Anlaşılır. Və Qara Qarayev adına Mərkəzi İncəsənət Məktəbinin müəlliməsi Nərgiz Kərimova. Sizi də salamlayırıq və eyni zamanda da bizimlə bərabər olan gənclərimiz, yeni yetmələr də bizimlə bərabərdir, onları da tanıyaq. Prezident təqaüdçüsü Orxan Hüseynov, Elnarə Tağızadə, Nərgiz Əliyeva, Zərrin Əliyeva. Demək istəyirəm ki, doğrudan da çox sevindim. Mikrofonu zəhmət olmasın. Mən qeyd etmək istəyirəm ki, doğrudan da çox sevinirici haldır ki, hər il mütəmadi olaraq keçirilən beynəlxalq musiqi festivallarında bizim gənclərimiz iştirak edirlər və Qara Qarayev adına Mərkəzi İncəsənət Məktəbi və hər biri xüsusilə də qeyd edək, beynəlxalq müsabiqələrin laureatlarıdırlar bu gənclər. Elə başlayaq bu festival barədə. Buyurun. Və hər biri xüsusilə qeyd edək, beynəlxalq müsabiqələrin laureatıdır. Və ən əsası isə Azərbaycanımızın adını layiqli şəkildə təmsil edərək bizim məktəbin aktivinə çox böyük uğurlar, imzalar atırlar və bu dəfə bizim məktəbin uğur qatarı Brüsseldə keçirilən 18-ci Beynəlxalq Musiqi Festivalından keçdi. Musica Mundi adlanan bu festival Beynəlxalq Kamera Musiqi Festivalıdır və iyul ayının 17-sindən başlayaraq 31-nə qədər davam edən bu festivalda 30 ölkə 68 ifaçı burada iştirak edirdi və qeyd edim ki, bu festivalın şərtləri, yəni tələbatı çox çətin və mürəkkəb əsərlərdən ibarətidir. Yəni biz proqrama nəzər salanda gördük ki, bu deməli proqram da çox çətin və mürəkkəb çətin proqramlardan ibarət proqramdır. Çünki bir əsərin öyrənilməsi aylar belə tələb edirsə, burada cəmi 2 həftə ərzində uşaqlar 15-17 əsəri çox qısa bir zaman kəsində öyrənib, bəli, seçim turundan keçməli, konsertlərdə ifa etməli və birbaşa qala konsertdə vəsiqə qazanmalı idilər və çox sevindirici haldır ki, bizi təmsil edən Qara Qarayev adına Mərkəzi İncəsənət Məktəbinin şagirdlərinin dördü də çox, yəni bu çətin və məsuliyyətli işin öhdəsindən çox böyük məharətlə gəldilər. Çox sevindirici aldı ki, onların dördü də qala konsertdə çıxış etmək üçün vəsiqə qazandılar. Bəli, mən qeyd etmək istəyirəm ki, doğrudan da çox sevindirici aldı. Gördünüz bu dörd uşaq ayrı-ayrılıqda özləri hər il mütəmadi olaraq keçirilən beynəlxalq musiqi müsabiqələrində çıxış edirlər və onların hər birini şəxsən biz bir kollektiv üzvü kimi eşidəndə ki, onlar hamdirilən beynəlxalq musiqi müsabiqələrində çıxış edirlər və onlar müsabiqəyə qatılıblar. Biz çox əminliklə, könül rahatlığı ilə bilirik ki, həmin uşaqlar həmin festivaldan çox böyük qələbə ilə qayıdacaq və vətənə fəxri fərmanlarla qayıdacaqlar və bugün də onlar sizin verilişə öz fəxri fərmanları ilə qonaq gəliblər. Bəli, xüsusi diplomlarla qonaq gəliblər və mən qeyd etmək istəyirəm ki, bu doğrudan da çox möhtəşəm və möhtəbər bir festival idi. Yəni ki, hər şagirdə nəsib olmur ki, belə bir möhtəbər festivalda iştirak eləsin. Hətta demək, bu festivala qatılmaq üçün minlərlə səs yazıları göndərilmişdir ki, həmin səs yazıların içindən də çox sevindirici aldı ki, bizim məktəbin 4 şagirdi seçildi və qələbə qazandı. Bu da heç də təsadüfi deyil. Çünki onlar lap uşaq yaşlarından musiqi cığırına qədəm qoyduğu dövrdən ildırımlı yollarla adımlayaraq o yüksək nəticələri əldə edir. Amma Nərd Xanım, gəlin elə təəssüratları bu festival barədə, müsabiqə barədə təəssüratları elə gənclərimizə yeni yetmələrimizdə. Onlarla adlanmayaraq o yüksək nəticələri əldə edirik. Amma Nərd Xanım, gəlin elə təəssüratları
Hə, Tural, baş. Başlayaq, prezident təqaüdçüsü Orxan Hüseynovdan başlayaq. Ümumiyyətlə, festivaldan bir qədər danışardı və mən bildiyimə görə orada çox dünya şöhrətli musiqiçilər sizə müəyyən dərslər də keçirdilər. Əvvəlcə festival haqqında, daha sonra o dərslərin nə dərəcədə faydalı olması haqqında danışardınız? Mən birinci onu deyim ki, Muzika Mundi yay məktəbi bizim üçün çox əlamətdar məktəbi idi. Artıq 18-ci dəfə keçirilən bu kursda dünyanın belə deyək, musiqi elitası otururdu. Yəni, ən məşhur müəllimlər, ən məşhur ifaçılar. Məsələn, mən özüm Belarus Konservatoriyasının, Paris Konservatoriyasının professorlarla dərs alırdım. Daha sonra Çin Konservatoriyasının dekanından. Həmçinin, yəni, ancaq ən üst düzey, deyək, müəllimlər, ən güclü salistlər. Həmçinin biz orada konsertlər aparırdılar. Maksim Ingerov, Aleksandr Gavrilyuk, yəni dünya şöhrətli musiqiçilərin konsertlərində olurduq. İki həftə ərzində mən aparırdılar. Maksim Ingerov, Aleksandr Gavrilyuk, yəni və bir orkestrda ifa etdim. 15 əsər ümumilikdir. Yəni, Azərbaycanda sözünüzü bu əsərlər çox ifa olunmayıb. Hətta violonçilistlər orkestri var idi orada. 18 nəfər, 3 nəfər müəllim. Paris Konservatoriyasının professoru, Belarus və New York Konservatoriyasının professorları 15 violonçilistlə məşğul olurdular və axırda qala konsertdə ifa etdik. Daha sonra orkestrda dünya şöhrətli bəstəkarlar Çaykovski, Viliantel, yəni Sarasate, David Porter. Orxan, müəllimlər də qeyd etdi ki, yəni bu festival çərçivəsində xüsusi iştirakçılar qala konsertə dəvət olundular. Bəs bu seçim nə üzrə aparılırdı və yəni ki, belə deyək də, sizi fərqləndirən cəhətlər haqqında danışardım. Seçim həmin 2 həftəlik kursda olan nəticələr uyğun olaraq, yəni hər həftə 5-ci günü, axırıncı gün axşam dinləmə keçirilirdi, ona intern konsert deyirdilər, yəni bağlı konsert, yalnız müəllimlər və şagirdlər. Müəllimlər də ki, orda günü, axırıncı gün, axşam dinləmə keçirilirdi. Menachem Pressler oturur, yəni həmin adamlar, prosto adam, necə deyim, həyəcan basır adamı, istilik qalxır adamdakı, yəni bu adamlar qulaq asıb öz fikirlərini deyəcəklər. Bəli. Hansı proqramla çıxış edirdiniz? Onları hansı musiqiləyirlər təəccübləndirirsiniz? Gən dostlarınızdan da soruşaq. Bilirsiniz, musiqi notlarını onlar göndərdiyi üçün onlar bizə may ayında, deməli, hərəmizə bəlli bir miqdarda əsər göndərib. Bəli, məsələn, mənə 11 əsər göndəriblərsə, Orxana 15 əsər göndəriblər. Və bu musiqi notlarının arasında fərqli dövrlərin, fərqli epoxaların, bəstəkarların əsərləri var idi. Saint-Saëns, deyim, Çaykovski, deyim. Üzünüz o göndərilən materialdan hər hansısa seçib orada təqdim edirdiniz, yoxsa necə? Xeyr, orada, deməli, Martino deyim. Yəni, barokko dövründən tutmuş müasir bəstəkarlara qədər bir çox bəstəkarın əsəri var idi. Bəs seçimdə, yəni? Hamısını ifa eləməli idi. Bütün əsərləri. Ümumiyyətlə, 6 ansambl əsəri bizə göndərilmişdi. 5-i orkestrovi, 6-sı isə ansambl. Təqdim etməkdə siz özünüz azad idiniz, yoxsa onlar özləri deyirdilər ki, məsələn, filan bəstəkarın filan əsərini? İfa edin, yoxsa əsəri var idi. Yəni, hər həftə biz 3 əsər üzərində 3 fərqli dünyaca şöhrətli müəllimlər tərəfindən dərs alırdıq o 3 ansambl üzrə. Və Orxan da qeyd elədiyi kimi, hər bəli. Bəs seçimdə həftənin 5-ci günü dinləyiş olurdu. İləzərinizə çatdırım ki, 45 ansambl yəni bir həftə ərzində 45 ansambl keçirdi və onlardan qala konserti və yaxud da konserti yalnız 25 nəfər buraxılma imkanı var idi. Bəli, 25 ansambl buraxılırdı. Və çox sevindirici bir haldır ki, biz də müəllimlərimizin üzünə ax çıxardıq, yəni keçə bildiyi konsertdə. Bəli, əslində siz Qara Qarayev adına Mərkəzi İncəsənət Məktəbinin şagirdləridirlər və Qara Qarayev də səhv etmirəmsə keçə bildiyi konsertdə. Bəli, əslində son Avropaya açılan bir, belə deyək, musiqi baxımından bir pəncərəsi idir və onun da bütün əsərlərində təbii ki, o azərbaycanlıq milli kolorit hiss olunurdu. Elə söhbətimizin bu məqamında biz musiqidən danışırıqsa, burada musiqiçilər də bizimlə bərabər, gənc musiqiçilər də bizimlə bərabərdir, amma istərdik ki, bir milli musiqini dinləyək, gözəl bir milli musiqi səslənəcək bizim dəyərli musiqiçi dostlarımızdan. Bərabər dinləyəcək, sonra isə söhbətimiz davam edəcək. Buyurun. Düştüm
təşəkkürümüzü bildiririk. Azərbaycan televiziyasının solisti Xətayə Hacıyev və onu müşahidə edən sənət dostlarına minnətdarıq gözəl ifaya görə. Bizim isə söhbətimiz davam edir. Bəli, söhbətimiz davam edir, hörmətli tamaşaçılar. Azərbaycan musiqisindən danışırıq və növbəti sualımı Hökmə xanım ünvanlamaq istərdim. Təbii ki, yəqin ki, Brüsseldə də Azərbaycan musiqisindən xəbərdar idilər və onlar da, yəni Azərbaycan belə deyək, qrupunu qarşılayanda məlumatlı idilər ki, yəni bu musiqiçilər hardan gəlir, yəni dərin ənənələri, dərin kökləri olan bir ölkədən gəlirlər. Ümumiyyətlə, qarşılama prosesi necə oldu və daha əvvəllər, yəni belə festivallarda Azərbaycandan iştirak edən olubmu? Deməli, bu festival bu festival prosesi necə oldu və daha əvvəllər, yəni belə festivallar və Azərbaycanı prezident təqaüdçüsü, beynəlxalq müsabiqələr laureatı Cəmilə Qara Yusifli təmsil edib. Bu xanım 6 dəfə bu festivalda çox böyük uğurla iştirak edib və bu il onun konsert səfərləri, qastrol səfərləri ilə əlaqədar olaraq bu festivala gedə bilməyib və bizə təklif elədilər ki, bu respublikanı təmsil edən yəni gənc musiqiçilər varsa, onların video lentlərini göndərilə. Və biz belə qərara gəlindik ki, bu uşaqların lentləri göndərildi və onlar da çox sevindirici haldır ki, böyük nailiyyətlə bu lentlərin ifaları qəbul olunduq və onlar getdilər və bu uğurları əldə edə bildilər. Ümumiyyətlə demək istəyərdim ki, Qara Qarayev adına Mərkəzi İncəsənət Məktəbi Mədəniyyət və Turizm. Bu məktəb əvvəl 7 illik sistemi, yəni 7 illik musiqi məktəbi idi və çox böyük nailiyyətlər əldə elədi. 9 ixtisas üzrə tələbələr, şagirdlər dərs alır. Baş idarəsinin nəzdindədir və uşaqların təkmilləşməsinə, sənətdə təkmilləşməsinə çox sənət məktəbi, sonra 11 illik sistem oldu və hal-hazırda ki, onların nailiyyətləri nəticəsində Mərkəzi İncəsənət Məktəbi statusunu alıb. Əlbəttə ki, bu çox sevindirici. Və təbii ki, bugünkü gün Mədəniyyət və Turizm baş idarəsi olunur. Bu cür şagirdlər beynəlxalq müsabiqələrdə təmsil olunurlar və təbii ki, öz istedadlarını, öz bacarıqlarını nümayiş etdirirlər və layiqli yerlərdə tutdular. Elə isə elə digər dostlarımızın da fikirlərini öyrənək. Zərin, elə mi? Bəli, Zərin. Zərin Əliyeva, buyurun, sizin də bu festival barədə fikirlərinizi bölüşün. Ümumiyyətlə, mən bundan qabaq çoxlu beynəlxalq və respublika müsabiqə festivallarına qatılmışam. Lakin bu festival digərlərindən fərqlənən cəhət o idi ki, burada yalnız ansambl və orkestr əsərləri nümayiş olunurdu. Və biz bu əsərləri qısa müddət ərzində hazırlamalıydıq. Həqiqətən də bizim üçün və orkestr əsərlərinin önündə nümayiş olunurdu. Və bu əsərləri qısa müddət üçün çox böyük yenilik oldu, həm də çox maraqlı idi. Biz nəinki bu əsərlərin mövzularını öyrənməli idi, həmçinin oradakı uşaqlarla cəmi 3-4 gün ərzində biz ansambullarımızı təkmilləşdirməli idik. Və biz buna nail ola bildik, 4 gündən sonra hətta qeyri-mümkün olan bir şeydir ki, 4 gün ərzində bu ansambullar hazırlanırdı və bir konsertdə çalınırdı. Yəni, bu bizim üçün böyük bir yenilik idi, həm də xeyir gətirirdi bizə. Və ən axırda qala konsert oldu. Biz konsertləri ikisində də iştirak elədik və ən axırda qala konsert oldu. Qala konsert iki hissədən ibarət idi. Birinci hissədə də çaldıq ansambl əsərləri və ikinci hissədə də orkestrda çaldıq bütün nömrələrində. Və bu orkestrda çalınan əsərlər elə əsərlər idi ki, onları tez bir müddətdə hazırlamaq çox gəliz bir məsələ idi. Həqiqətən, hətta elə ansambl nömrələri var idi ki, heç Azərbaycanda if olunmamışdı. Yəni, tez bir müddətdə hazırlamaq çox gəliz bir əsərlərə baxanda onları heç tanımadım. Yeni əsərlər idi. Olmuşdu, bəli. Hətta ora gedəndə elə əsərlər var ki, orada müəllimlərlə, uşaqlarla bir işləyəndə mənə aydın olmuşdu. Hətta çox xoşuma gəlmişdi. Təşəkkür edirik Zərin Əliyeva. Mənim üçün isə Nərgiz Əliyevanın fikirləri maraqlıdır. Nərgiz, yəqin ki, artıq ilk dəfə deyil ki, beynəlxalq festivalda çıxış edirsiniz və Avropanın mərkəzi şəhərlərindən birində keçirdi festival. Ümumiyyətlə, bu beynəlxalq müsabiqələr, bu festivallar sizə nə verir? Sizin üçün faydalarından danışardınız. Bu festival bizim üçün çox bir musiqi bayramı idi. Yəni ki, biz Azərbaycanı Belçikada göstərmək üçün ora gəlmişik. Həm də ki, bu çox bizə üçün layiq olmuşdu ki, biz orada diplom almışıq, müəllimlər bizim oynamamızı çox xoşuna gəldi ifadəsi. Hətta həftənin sonunda orada iki konsert biz vermişik.
oynaması çok hoşuma geldi ifade. Birisi Tələbələrin konserti, açıq konserti Şato Divak'da. İkinci konserti ile diğer Beçkan şehirlerinde House konsertleri adlanır. Yani ki cürbəcü muzeylerde konsert olmuştu. Bu konsertlerde Bəli, həqiqətən də orada iştirak etdiniz və bu da Nərgizin də və digər dostlarının da fikirləri yekdilliklə, yəqin ki, əminliklə bir olacaq ki, bəli, onlar bütün beynəlxalq festivallarda məsələ Azərbaycanı təmsil edirlər, Azərbaycan musiqisini təmsil edirlər. İtaliyada beynəlxalq müsabiqə lariyatı olub, çox ağır bir müsabiqənin lariyatı olub, bəli. Yəni burada iştirak edən qeyd etdiyimiz kimi hər bir şagird beynəlxalq müsabiqələr laureatlarıdırlar və hər zamanda elə inanırıq ki, bax bu cür uğurlarla da davam edəcəklər. Təbii ki, beynəlxalq müsabiqələr laureatlarıdırlar. Hər birinə uğurlar arzulayırıq. Ondan çox gözəl nəticələrdir. Yəni artıq müəllimlərin də qeyd etdiyi kimi iştirakçılar özləri də vurğuladılar ki, çox ağır festivallarda, çox dünya şöhrətli musiqiçilər qarşısında çıxış etmək və onların ümidini doğrultmaq və onların əsas uğuru da elə qala konsertə dəvət edir. Oradan dəvət almaq çox böyük nəticədir və ümid eləyək ki, gələcəkdə müxtəlif beynəlxalq festivallarda, yəni ən yüksək səviyyəli festivallarda da bu gənclərimizi görə biləcəyik. Təbii ki, görə biləcəyik və çünki elə Azərbaycanımızda da, odlar yurdu Azərbaycanımızda da bir çox beynəlxalq festivallar, musiqi festivalları keçirilir ki, onlardan da biri bax elə hal-hazırda Qəbələdə keçirilir. 8-ci Beynəlxalq Musiqi Festivalıdır və inanırıq ki, bəlkə də nə zamansa elə bax burada əyləşən bu dostlarımızın da hər biri elə bax bu festivalda iştirak edəcəklər və yaxud da ki, onların hər hansı bir musiqisi səslənəcək. Bu da təbii ki, gələcəyin və zaman göstərəcək, amma hər birinizə uğurlar arzulayırıq və bu cür uğurlarla da addımlamağınızı diləyi ilə sizinlə sağollaşırıq. Çox sağ olun və zaman göstərəcək, amma hər birinizə uğurlar arzulayırıq. Bəli, keçəklə Qəbələ Festivalı ilə davam edək Kamilə, əgər etiraz etmirsənsə, o son vaxtlarda ümumiyyətlə hər gün yeni konsertlər olur, yeni proqramlar olur və Səfət Rəmsi Axıncaf Ukraynanın Kiyev Virtuozları Kamilə Orkestrində konserti çox maraqla qarşılanıb. Odur ki, baxaq, izləyək.